Salam aleyküm məsən vətənlərim. Deməli bu günlərim 6 aprel 2025-ci ildə biz artıq yola düşmüşük. Sabah bizim mitingimizdə Azərbaycan səfirliyinin önündə İnşallah. və qardaşlarla səfirliyə doğru basqına gedirik. 8-i, 7-si, 8-i və 9-u 3 gün arxa-arxaya Azərbaycan səfirliyinin önündə siyasi məhbusların acılığı ilə bağlı aksiyamız olacaq. 9-cu günü Azərbaycan səfirliyinin önündən çıxaraq Almaniyanın Xarici İşlər Nazirliyinin önündə olacağıq. Və hər birinizi dəvət edirik. Avropada yaşayan bütün özünə müxalifətçi Azərbaycan millətinin, xalqının dəyərini və qeyriyyətini çəkən insanları hər birini dəvət edirik. Səhər saat 11-dən başlayacaq mitingimiz. Davamlı şəkildə bizi izləyin. İnşallah ki, qələbə bizləndir. Dəstəyimizi gözləyirik. Uzaqda olanlar, yanımıza gəlib bilməyənlər ən azından bizim çəkilişləri izləsinlər, like eləsinlər, yorumlar yazsınlar, fikirlərini bildirsinlər və fikirlərini bildirərək bizlərə dəstək olsunlar, motivasiya versinlər, belə deyək. Canlı yayımlarımız olacaq. Bizi izləyin, izləmədə qalın. İnşallah İlham Əliyevin üzərində qalibiyyət bizləndir. İnşallah. Eşq olsun.